Rəsmi Bakı, Azərbaycan, Rusiya və Ermənistan arasındakı üçtərəfli komissiyanı fəal şəkildə təşviq edir. Bunu xarici işlər naziri Ceyhun Bayramov Antaliya diplomatik forumunda "Cənubi Qafqaz: Regional sülh və əməkdaşlıq üçün yeni imkanlar" mövzusunda keçirilən müzakirələrdə deyib. O, bildirib ki, Azərbaycan kommunikasiyaların Yeni nəqliyyat marşrutlarının açılması istiqamətində irəli aparır. Bu təkcə Azərbaycanla Ermənistanla yox, digər region ölkələrinə də əlavə imkanlar qazandıracaq deyə Ceyhun Bayramov əlavə edib. Xarici İşlər Naziri 2020-ci noyabrın 9-unda imzalanan üçtərəfli bəyanatdan sonra Azərbaycanın Ermənistanla münasibətlərini normallaşdırması üçün pragmatik addımlar atdığını bildirib. Bakının humanitar addımlarına diqqət çəkən Ceyhun Bayramov Goruz Qafan yolunun 21 kilometrinin Azərbaycan ərazisinə keçdiyini, Rusiya qazının Ermənistanla ölkəmiz üzərindən ixrac olunduğunu xatırladıb biz münasibətlərin normallaşmasından danışırıq çünki artıq işğal faktı yoxdur biz təkliflərimizi verdik lakin bu qarşılıqlı olmalıdır deyə Ceyhun Bayramov əlavə edib Yelmər Məmmədli Bakutev